Qaraçuxur qəsəbəsi məscidə yaxın ərazidən 5.2 sot torpaq sahəsi satılır. Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Torpağın hər iki tərəfə çıxışı var. İçə daxilində köhnə tikililər mövcuddur. Sənədlər tam qaydasındadır, xüsusi mülkiyyət kupçadır. Bura bu tərəf ikinci bir yol. Ölçüsü 16 metrin 33 metrədir. Məscidə yaxın ərazidə yerləşir. Mərkəzi yola yaxın ərazidə yerləşir. İnfrastruktur baxımından çox əla bir yerdə yerləşir. Alıb 2 dənə ev tikmək mümkündür. Torpağın satış qiyməti 255 min manatdır. Əlavə məlumat üçün 070 644 99 31 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.